Xəzər Lənkəranda keçirdiyim dönəm tam başqa bir şey olub. Yəni bunu tam səmimi deyirəm ki, mən Lənkəranda çox istəyirəm, nəinki doğulduğum yer var. Dəvət, indiki Şabran rayonu. Mən əminliklə deyirəm. Ki orada çox istəyirlər özümü. İnansan, özüm də çox istəyirəm onları. Lənkəranı istəyirəm ki, o klub olsun. Biz futboldan kənarda olsaq, olsun da o baxım. İndinin mənə ən təsir edən bir sən nədir? Düzdür, biraz aqressiv idim, əsəbləşirdim. Mən o dönəmdə Xəzər Lənkərandan ayrılanda, bizə Xəzər Lənkəranın ən pis vaxtında 4 dənə top vurublar. 4 dənədən oyuna vura bilməyiblər Xəzər Lənkərana. 8 dənə vurdu Maqqadın Xəzər Lənkəranın meydançasında. Mən onda Xəzər Lənkərandan ayrılmışdım. Ürəyin qan ağlayır da. Əsəbləşmişdim. Əsəb toxunur da. Bilsən nətə, bu mənim komandamdır da. Bu doğmadır mənə. Bu bilsən nətəri, dillə deyiləsi bir şey deyil də. Geri onu yaşayasan. Prosta mən ki o dönəmdə ki Xəzər Lənkərandan ağlaya-ağlaya Bakıya gəlirdim. Hirsimdən ağlaya-ağlaya gəlirdim ki. Yəni bütün varlığımla vermişəm özümü komandaya. Yəni bunu hər yerdə deyirəm ki, bəlkə öz valideynimi allatmışam, Lənkəranı heç vaxt allatmamışam Xəzər Lənkəranı. O qədər çox istəyirdim o valideynimi. Hansı komandaya getdin?